Hər salamlar, kanalıma xoş gəlmişsiniz. Oza video başlığından da gördüyünüz kimi gəlib çıxmışıq Albaniyaya. Təxminən 15 gün Albaniyada olacaq. Bu vaxt ərzində çalışacağım nə qədər əlimdən gəlir, gəzim. Bundan əlavə də çəkib sizə də göstərim. Hal-hazırda Albaniyanın paytaxtı Tirana şəhərindəyik. Təxminən 5 və ya 4 gün burada qalıb, bundan sonra başqa şəhərlərdə gəzməyə çıxacaq. Hal-hazırda olduğumuz yer İskəndər bəy meydanıdır. Tirananın ən mərkəz yeri sayılır. Məli gəl, havanın isti olduğuna görə hələ də çox adam yoxdur. Yəqin ki, axşam tərəfi cəmat çıxmağa başlayar. Hardasa burada təxmini 34-35 dərəcə isti var. Həm bu meydana adı verilən İskəndər bəy Albaniyanı Osmanlı işğalından qoruyub. Ona görə də Albaniyanın milli qəhrəmanı sayılır. Tam meydanın qırağında Ətən bəy meçididir ki, bu meçid dediyini təxmin elədiklərinə görə 1791-1794-cü illər arasında tikilib. Burada girişin qiyməti 1 euroydu, yəni sadə bir simbolik summa qoyublar. Bu da İslam, Albanların İslam Birliyi nədirsə dərnəyinə gedir. Yəni girib içəri baxmaq olar, biz də girib baxdıq. Məscidə təkcə turistlər yox, yerli əhali də gəlir. Gələnlər namaz qılır, dua eləyir, Quran oxuyur. Bir çoxu da oturub məscidin imamları ilə söhbət eləyirdi. Divarlardakı bütün şəkillər, naxışlar hamısı əllə çəkilib. Çox uzun müddət keçsə də təmiz qoruyub saxlayıblar. Bakıda kimi hər yerdə balaca belə kiosklar var. Amma Bakıdan fərqli olur, bu da təzə sıxılmış meyvə suları satırlar. Çoxunda almaq olur ya da ki, bizdəki kimi içkilər, şeylər. Balaca da belə şirin qabağına stullar qoyurlar. Burada rahat, yəni oturub istirahat eləmək olur. Soğukumuzu, suyumuzu içib getdik pazarı Ririyə, Tirananın ən böyük pazarına. Deməli, bizi görməli, burada Tiranada nə yerləri var demişik. Göndəriblər bizi bazara. Yəni bildiyimiz əsl Azərbaycandakı kimi bazarlardır. Hər şeyi satırlar. Bilirlər kimi Albanlar da zeytun xoşlayır. Elə hara baxırdın zeytun satanları görmək olurdu. Bazarda meyvə tərəvəzdən başqa kitab, dəftər, araq, bal, suvenir, yəni istədiyiniz hər şey var idi. Bazarı da gəzib tərpəndik Toptani alış-veriş mərkəzinə. Bu da Toptani alış-veriş mərkəzi. Tiranadakı ən böyük alış-veriş mərkəzi olmalıdır. Yani burada da yolda da polis dayanır. Yəni piyadaları keçisini vurub öldürməsinlər deyə polislə nəzarət edirlər. Paltar dükkanı gəzmək istəyənlər üçün, paltar dükkanı sevənlər üçün bura bir cənnət, yəni çox hündürdür. Hər qıta mərtəbəsində neçə dənə paltar dükkanları var. Demə, qalaya gəlmişik, bu Tirana qalasıdır. Qalanın düz qapısının ağzına bir dənə qəşən maşin qoyublar, belə bir euro atırsan, sənin şəkilini çəkib verir. Yəni, doğrunu çox ağıllı ideyadır. Toptanının çıxışı düz qalaya açılırdı. Qalanın içində əsasən restoranlar, kafelər, bundan əlavə də suvenirlə milli geyim satan dükanlar var idi. Qalanın içində bir dənə restorana girmişik. Burada bu restoranda menü yoxdur. Ancaq Albaniyanın öz milli mətbəxinin yeməyini verir. Oturursan yeməyi gətirib verirlər. Yəni, menüdən seçmək kimi bir şey yoxdur. Bayaqdan gətirirlər, hər cür yemək var, yəni yaşı, qırmızı. Amma nə yediyimizi bilmirik, yəni içində nə olduğunu bilmirik. Çünki menüdə yazmır, ingilisində də bilmirlər. Amma dadı əladır, yəni dadı doğrudan da. Tam yəni türk yeməkləri kimi deyil, mən elə bilirdim türk yeməkləri kimi olarlar. Bəzi yeməklər oxşuyur, amma qalanları özlərinə, tam özlərinə xas yeməkləri var. Bu bizim kutapları oxşuyur. Doğrudan da dadı da biraz prosto üstü belə xırt-xırtdır. Amma yəni paxlava ya oxşuyur biraz belə qat-qatdır, amma dad olaraq bizim göy kutabı da yəni. Bir də içində əlavə edə bir ağ təndir var. 5 hours later. Bayaqdan yeyirik. İndi nəticə quzu qoyun kababı veriblər. Yəqin ki bu axırıncı olar. Quzu ilə menünü tamamlayıb getdiyi növbəti görülməli yerə.
Sən nəyi göstərin? Burada çox qəribə bir oturmaq üçün, yəni park kimi bir yer var. Çox qəribə bir stildə tikiblər. Elə bir ki, pilləkənlərlə qalxırsan yuxarıda, o səni belə başa salmaq qeyri-mümkün bir şeydir. Uzaqdan görəndə də, yəni başa nə olduğunu başa düşmür, amma turistlər əsasən bura gəlib burada bu tikintiyə, həm quruluya baxırlar. Həmin bu qurulun adının bulud olduğunu öyrəndi. Skamyalar imiş, yəni istənilən yerində çıxıb oturmaq olurmuş. Əsasən də tələbələrin vaxt keçirdiyi yeridir. Maraqlı şeydən biri də bunların buradakı svetoforlarıdır. Svetoforun üstündə bu yumru rəng, qırmızı, yaşıl, sarıdan başqa da üstündə xətt kimi də var belə bütün svetoforun stolbasına vurur. Yəqin cəmaat qulaq asmırmış. Yəni fikir vermirmiş. Bunlar da bütün stolbanı rəhliyiblər ki, bəlkə görələr ki, qırmızıdır ya yaşıldır. Bunu da görəndə olaq Bakıdakı köhnə fontanlar yadıma düşdü. Albaniyadakı ən qəribə şeylərdən biri də böyük marketlər yoxdur. Yəni balaca putka kimi var, orta böyük var, amma böyük market yoxdur. İndi bir az böyüyünü tapmışıq. Amma belə yekə bizdəki Bravo filan kimi marketlər yoxdur burada. Çox qəribədir ki, gözü paytaxt şəhəridir bura. Tiranadakı birinci günümüzü belə başa vurduq. Biz davam edir. Tiranadakı ikinci günümüzdür. Həm də axırıncı sabahlar başqa şəhərlərə gedirik. Biz gəlmişik zaftırkımızı eləyək. Bir qəribə şey var ki, zaftırka tutaraq içərlər. Bu dediyim pivə içirlər, tutaraq içirlər, səhər-səhər özə kofenin yanında elə kofe içirlər, balaca türk kafesi kimi belə balaca qablarda olur. Onun da yanında rumkada araq verirlər. Yəni bu insanlar həqiqətən elə bir günün 24 saatını içir də. Yəni, səhər, gün orta fərqi yoxdur. İndi gözləyirik, yeməyimizi gətirsin. Biraz dildə başa salmaqda problem var. Çünki əsasən də yaşlı nəsil ingilisini bilmir. Amma deyəsən bizlər başa düşdülər. Yəni zaftırk istədiyimizi bildilər, görək yeməyinə gətirirlər. Mən zaftırkımızı verdilər. Qızarmış pendirdir. Yumurtadır, kalbasadır, bir də pomidor. Yanında həmin dediyim bu balaca kofelərdir. Bir də zaftırka düyü yeyirlər. Yəni mən belə şey birinci dəfədir görürəm. Ya dili başa düşmədi nə dediyimizə, amma yəni yeməyin yarısı zaftırka oxşayır. Ona görə yəqin ki zaftırkları belə olur da. Amma yeyək, görək dadı nətərdir. Zaftırkımızı elədik, durduq, yəni sonra başqa bir gəldi ingilisini bilən, o başa saldı ki, yəni albanların özünə aid tam bir zaftırkı yoxdur. Yəni pomidor, yumurta tərzi şeylər yeyirlər. Yəni bizə verdikləri adı normal özlərinin yediyi zaftırkı. Problem nədir? Məsələn, böyük bir restorana gedirik, bizə fransız şeyi verir, məsələn, kruasan verir, şey eləyir. Biz də ona görə bu dəfə balaca bir yerdə gedək, yəni öz yeməyi olsun dedik. Kofeləri türk kahvesindən dadlıdır, çünki türk kahvesinin içi belə biraz qum kimi olur. Geri qalanları, yəni adı pomidor, yumurtaydı. İndi gedirik gəzməyə, şəhərin qalan bir neçə yeri var. Oraları da görürük. Sonra sabahda çıxırıq yola. Doza, bəlkə də çoxunuzun bildiyi kimi Albaniyanın, yəni insanların yarısı müsəlman, digər yarısı isə xristiyandır. Biz bura gəldiyimizdə də Tiranada görməli yerlərdən biri yeni tikilmiş ortodoks kilsəsini dedilər. Bu kilsə dizaynına görə başqa kilsələrdən çox fərqlənir. Əslində bir məscid kimi tikilib, amma kilsədir. Biz də gedib bura baxdıq. İçəridə də şamlar var idi, yəni 1 euroya bu şamları alıb itirilmiş yaxınları üçün, yəni o xristiyan inancına görə onlar üçün bir şam yandırırlar. Bu pul da kilsənin fonduna gedir, yəni kilsəni abadlaşdırıb düzəltmək üçün. Tirana şəhəri dağların, elə bir dağlar şəhəri əhatə eləyir, düz dağların ortasındadır. Bunu da biz haradan bildik? İldırım çaxırdı. Burada yaşayanlar bizə deyir ki, qorxmayın ildırım olan düşərə çıxmaz. Çünki şəhərin hər bir yanı dağ olduğundan ildırım ancaq dağlara vurur, şəhəri vurmur. Tam ora getdiyimiz yerdə də bizə çox əvvəllərdə şey pekarnlar olurdu, belə baton çörəklər satdı. Ondan birini gördü, icazə aldıq. İcazə verdilər girib videosunu çəkməyə. Həqiqətən çox yəni köhnə Bakı adamı yadına düşür. Daydı dağına çıxmamış yollandıq o məşhur bunkerə. Əvvəlki Albaniyanın kommunist lideri
yəni nükleer silahlardan, atom bombalarından qorxduğu üçün ölkənin çox yerində bunkerlər, yəni bunkerlər, betona yer altı və yerin üstündə betondan olan balaca bunkerlər tikdirib. Və bu ölkənin elit insanları üçün imiş ki, əgər belə bir şey olduğunda onları qoruya bilmək üçün imiş. İndi hal-hazırda o alan bunkerlərin düzəldib daha çox bir müzey kimi eləyiblər. Biz də gedirik indi bu müzeylərdən ən böyüyü olan birinə. Başqa biri də var, amma orada remont işləri getdiyinə görə gedib baxa bilmirik. Hal-hazırda olduğumuz bunker şəhərin çölündə yerləşir və minlərlə olan bunkerlərdən ən böyüyü budur. Bunu şəhərin qırağında dağın içində qurublar ki, dediyim kimi, əgər hər hansı bir atom hücumu olsa, ölkənin siyasi liderlərini, ölkənin elit insanlarını burada gizlədib, yəni bir zərər görməsin deyə burada saxlamaq üçün imiş. Girişdə çox dar balaca görsənsə də, buranın 5 mərtəbəsi 106 otağı var. Elə bir dağın içində salınmış balaca bir şəhərcikdir. Bu dediyim kommunist göylə prezident Alban partizanları rəhbər olub. Ondan sonra prezident seçilir. Prezident seçildikdən sonra bir müddət sonra çox qatı bir rejimə keçir. Yəni təxminlərə görə 100 min insanın öldürülməyinə səbəb olur. Yəni ölüm əmrini verir. Bu bunkerləri də yəni artıq qorxusundan, yəni bir müddət sonra paranoid olduğundan bunlar bunkerləri tikdirməyə başlayır. Otaqlarda müharibə vaxtından qalma şəkillər, sənədlər, bir də hərbi ləvazimatlar sərgilənirdi. Ən qəribəsi isə əskər formalarının yaralı əskərlərdən və nazi əsirlərdən qalması idi. Bir çox formanın üstündə qan ləkələrini görmək olurdu. Burada həmin bu bunkerləri tikdirən Ənvər Hoca'nın otağıdır. Çoxu üçün bir diktator olsa da hələ də Albaniyada Ənvər Hoca'nı sevən çox adam var. Bu içəridəkilər ventilasiya sistemiymiş ki, əgər hər hansı bir atom hücumu olduğunda radioaktiv hava içəri girməsin deyə bu havanı təmizləmək üçün tam arxamda da filtri var. Necə qaranlıq olduğundan çox yaxşı görünmür amma çalışdığını belə yaxşı çəkir. Bu da bankerlərin kommunikasiya otağıymış. Əvvəllər bütün xəbərləri, bütün yəni kommunikasiya bu otaqdan olunmuş. Belə buranı da gəldik, gördük, açığı burada çox müzey, ev müzeyləri var, köhnə siyasətçilərin və yaxud başqa tərzdə, yəni qədim tarixi müzeylər var. Mən belə çox maraqlanmıram, yəni çox o qədər də mənə interesant deyiləm, gəlmir. Amma bura görünməli bir yerdir. Həqiqətən də Albaniya yolunuz, Tiranaya yolunuz çıxsa buranı mütləq görün. Yəni biz insanlar neçə yüz illər döyüşsək də, yəni döyüşün nə qədər pis olduğunu bilsək də, amma yenə 2022-ci ildə belə yenə müharibə, döyüşlər davam eləyir. İndi yolumuza davam çıxırıq Dağüstü parka. Burada dağın ən yüksək zirvən yerində park qurulub. İndi də yolumuzu davam eləyirik ora. Burada Tirana'nın ara məhəllələridir. Nəfəsimiz kəsildi, amma axır ki gəlib çata bildik. Yəni burdan da teleferiklə qaldırırlar bizi dağın tam üstünə. Belə maşından harcısa təxmini 50 kilometrdir. Ora maşınla da çıxmaq olur. Amma həm ən maraqlısı, həm də ən tez başa gələni bu teleferik olduğunu deyirlər. İndi minik teleferikimizə çıxırıq dağın üstünə. C'est la marraine de Paul, non? Paul Picard. Gəlib çatdıq, hal-hazırda olduğumuz Tirana'nın zirvəsi, yəni Dayti dağının ən yüksək nöqtəsidir. Mindiyimiz teleferik də Balkanların ən uzun teleferiyiymiş.
Bu Dağüstü parkın ətrafında yaşayanlar da var. Tam yəni kənd rayon həyatı yaşayırlar. Əkinləri, arıları var. Geyif gəlməyə də atlardan istifadə edirlər. Çox gözəl yerdir. Əkin biçindən, arılardan başqa dovşan bir də qazı ördək ferması da var. Doğrudan maraqlı çünki bura nə tər gəlib çıxıblar, amma var belə. Soruşduq buradakı işləyəndən, deyir ki, yox, bu parka aid deyil, bu şəxsi, yəni dovşanlardır, ördəklərdir. Qalan bütün əkinlər buranın öz millərinə, burada yaşayanlara aiddir. Bir kahve. Hepsinin. O sen kastar över dig. Ja, bra bakar bak. Bir tane atma saç. Yapra, atas asılek. Stakaş est. Balaca Ardasa təxmini 8-9 yaşında bir uşaqdır. Bu atların yiyəsi. Mənlə bilin birinci zarafat edir, yoxsa yox, pulu zadı o alır. Soruşdum deyir, yox, atların yiyəsi budur. Yəqin ki, atasının filandır. İndi çıxacaq biraz, böyük boş ərazi var orada at sürməyə. Yağış yağmağa başladı. Amma hava yenə də isti olduğundan çox təsir eləmir. Mən əvvəl dəviyə minmişəm, filə minmişəm, yəni fil çatmışam, dəvə çatmışam, amma at birinci dəfə idi. Fürsətdən istifadə edib bunu da yəni elənməli siyahısından çıxarda bildim. Güclü ildırım başladığına görə geri qayıtmalı olduq. Musiqi instrumentlərindən başqa Albanların toy adətləri də bizimkinə oxşuyur. Dağdan endik şəhərə, amma ildırım çox çaxırdı deyə biraz yəni bizi aşağı indirən bu elektrikdə problem var idi, uzun gözləməli oldu. İndi gəldiyimiz yer burada, yəni buranın məşhur kebabçısı, bunların milli kebabıdır, amma niyə görəsə indi bu yer çox məşhurdur. Ət kebablarından əlavə milli mətbəxlərindən olan saskalar da verirdilər. Bu saskaları özləri doldururdu, bir neçə də çox fərqli çeşidi var idi. Kebabımızı yedik, durduq. Təəssüf dostlar, çox yerdən video çəkəmirəm. Manlı qoyurlar, bunda YouTube, yəni telif deyilən şey var. Ona görə, yəni qoya bilmirəm, arxada musiqi olduğuna görə. Kebaba gələndə əvvəl demişdim, mən bura Türkiyə ilə Yunanistandan çox şey götürüb, yəni yemək tərzinə oxşuyur. Kebabları dadlı idi, bizimkinə çata bilər, çatmaq bir yana yanından da keçə bilməz, çünki doğrudan da bizdə ətdir, yeməkdir, dünyanın ən güclü. Yəni yeməyi mənim fikrimcə bizdədir. Düzdür, hər insan öz ölkəsinin yeməyini xoşlayır, amma ki, bundan əlavə həqiqətən də bizdə olan kebab, ət dünyanın məncə heç bir yerində yoxdur. Belə dostlar, bu Tirana macerası burada qutarır. İndi başqa şəhərlərə gedirik. Qısa, yəni bir dənə Tirananın təkrarını keçirək. Yəni balaca bir şəhərdir. 500 min əhalisi var. Çox böyük bir şəhər deyil. Ölkə olaraq çox yəni çətin günlərdən keçiblər. İndi ölkə təzədən şəhəri tikməyə, qurmağa başlayıblar. Əvvəllərdə burada çox böyük problemlər olub mafiya ilə, insan alveri, oğurluq. Yəni bu tərz şeylərin çox böyük problemləri olub, amma artıq buna yavaş-yavaş yığışılıb, şəhəri təzdən tikirlər. Üç pis, üç yaxşı cəhətini desəm, yaxşı cəhətlərindən bura gəlmə biletləri o qədər bahalı deyil. Burada da çox ölkəyə baxanda daha ucuzdur, insanları mehribandır. Pis cəhətlərdən desək, ən birincisi Azərbaycanlarda olduğunu bilmirlər gərək. Kartadan, yəni xəritədən çıxardıb göstərəsən Azərbaycanın hardan olduğunu.
yolları pisdi, eyni Bakının yolları kimi nə maşını harda gəldi saxlayırlar yolun ortasında. 5 kilometrlik bir yol getdi, hardasa 3-4 dəfə avariya gördük ki, yəni eyni Bakıda kimidir yolları. Belə kanalı izləyənlər abunə olmağı, videonu bəyənməyi yadınızdan çıxartmayan, yəni tək videonu çəkmək yox, bir videonun montajı arası 20-30 saat alır. Yəni əziyyətimizin qarşılığında sizə videonu bəyənin, abunə olun. Gələn videoda görüşənə qədər hələlik.